Onda daha güzel olurlar hakikaten de. Arzu çok güzel sen. Hakikaten çok güzel. Yani bu havada kışkırma, yaraşmaz ona. Yaxşı eləmə. Yani ona getmə. Xahiş edirəm səndən. Bu havada Arzu da var o proyektdə, biləsiniz. Bəli. Bəli. Neler olacak bizim tamaşaçılar? Sizi neler gözlüyor karşıda göreceksiniz. İnşallah. Arzu çok geçen görsənirsən. Hakikaten de. Güzel görsənirsən. Ben Nigar Hanım'a teşekkürümü bildirirəm. Minnettarlığımı bildirirəm. Ve ne yaxşı ki var deyirəm. Ve bak belə Arzu'ya destek olup. Metamorfoz. Yani bildiğim metamorfoz yani bildiğim. Hakikaten onu da kövrəlmişdim ki. Akşamınız xeyir olsun bilən. Dəyərli ekspertlərimizi da salamlayıram. Tamaşaçılarımızı da salamlayıram. Xalqımı da salamlayıram. Başda siz olmaq şərtinə Zal müəllim. ATV kollektivinə salamlar göndərirəm. Qarşında baş əyirəm. Ən başda Nigar xanım olmaq şərti ilə. Çox əziyyətimi çəkdi. Onun gözəl bir xanımı var, Nərmin xanım. O da əziyyətimi çox çəkdi. Allah canlarını sağ eləsin. Var olasınız. Həyat davam edir. Həyat davam edir? Bəli, həyat davam edir. Bəli, haradasa ürəyimdə sevgi ola bilər. Amma onu bil ki, yetərincə davam edir həyat. Hələ oxumağa da qərar verib. Bəli, oxumağa da qərar vermişəm. Özgüvən. Onun təhsilini üzərimə götürürəm. Qadın gözəl yaşam. Yox, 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 sağ ol. Təhsilini üzərimə götürürəm və oxudacağım. Qorxmuşdum, dedim müğənniliyə başlayıb. Yox. Arzu müğənniliyə başlayıb. Elə bir fikrim də var, narahat olma. Elə bir fikrim də var. Elə fikrim də var? Bəli. Səsin var mı sənin? Bəli. Dur da. Görmək istəyirik, eşitmək istəyirik. Yox, bəzi başında olar. Qurana işsiz. Niyə də yox? Oxu. Mən bu səhnədə nə qədər oxumuşam? Yox, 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 oxumaq lazımdır. Qardan görə qatmayın aləm bir-birinə. Arzu çox gözəlləşmisən doğrudan. Çox sağ olun. Hərçənd ki bunun bir səbəbi var. Mən bunu bilirəm. Aslan uğrunda mübarizə. Arzu, yox. Arzu bura bir xəbərlə gəlib əslində. Keç otur. Həqiqətən də bir qadının özünə nə olar ailəli olanda belə baxardınız özünüzə? Nə olar, evli olanda da ərlərinizin qarşısına, bax belə, yüngül də olsa bir makiyaj eləyin, bir bəzənin, bir... Fikir bildirə bilərəm. Özgüvən duruşuna bax. Yoldaşın deyir ki, özünə baxmırsan, köksən, sən bəyənmirəm. Zavur. Mənə kim pul verir, ona qaçıram. Yoldaşın elə deyir. Hə, yox, özgüvən duruşuna bax. Ceyran imkan ver de. Niye demirsen ki? Niye? Aha dava başladı. Deyin görüm. Aha. Senin sözüne de quzu kəsim. Üzüne de quzu kəsim. Özüne de quzu kəsim. Sənə de quzu kəsim. Gel maç eləyim. Oxay. Canım. Ceyran xanım, bayaqlarım sən mənə dedin ki, bayaq sən mənə dedin ki, Zaur, mən danışmaq istəyirəm, sən qoymursan. Götür danış mikrofonu. Buyur. Mən danışdığımı burada danışsam, nə olar? Danışın. Nə danışdığını? Ümumiyyətcə, Zaur müəllim, mən bir söz demək istəyirəm. Və mənim sözüm ondan ibarətdir ki,
Mənim gözümdə bir insan düşürsə, istəyir belə nə olur olsun mümkün deyil onu. Bir çaşqanı sən... stəkanı salıb sındıraq, onu təzədən birləşdirmək olar, yox. Sən niyə o mövzuya qayıtdın? Sən niyə o mövzuya qayıtdın? Yox, olaraq, indi anamın fikrinin sualını cavablandırıram. Qoy qərarı mən verim. Və istəmirəm də ki, burada hansısa bir ekspertlə birin o desin, birin sən deyəsən. Ekspert nəsə fikir bildirə bilər, amma mən səndən xahiş edirəm ki, cavab verməyəsən. Çünki burada qərar məndən asılıdır. Bəli. Mən də qərarımı verəcəm. Amma mən Ceyran xanımdan da danışmaq istəyirəm, fikirlərini bildirsin. Mikrofonu. Əlbəttə, Ceyran xanım danışmalıdır, axı o anadır. O bəli, evində haqqı var. Gəlin görmək istəyir. Götür Ceyran xanım mikrofonu. Yəni, mən Zahir müəllim, ekspertlərimizi, həkimlərimizi, hər ikisin, Zülfiyyə xanımı, yenə dalaşsam da, Nigar xanımı, hamısını salamlayıram, axşamınız xeyir olsun deyirəm. Yəni, mənə indi söz çatdı, yəni, verilişin sonudur. Çünki bayaqdan sizin mövzu danışılmırdı, ona görə. Yəni, bilirəm. Bəs niyə bizim o səhnələr verilir, mən burada qızıq oluram. Hansı səhnələr? Deyir, hamısı, bayaqdan bizi verilir. O anonsdur da, anonsu verməyəyim. Onlar gedir, mən də əsəbləşirəm axı. Əgər söhbət bağlanıbsa, onlar niyə verilməlidir ki? Mən o gün nə dedim ki, o Nigar xanım deyəndə həmən ki, sujeti verin, Nigar xanım baxsın, vermədiniz. Hansı yani, sujeti deyirsən, deyir, sabah verəcəm. Xətirmə dəyir. Hə, sabah verərsiniz. Deyir, deyir, hansını deyirsən, deyir, mənim yadıma sal. Yəni, Nigar xanım bilmədiyi çox şeylər var. Məsələn, deyir də, nəyi deyirsən, deyir, mənim yadıma sal. O, əvvəldən ki, burada məni ki, yıxıb sürüyürdülər, ha, bax, həmən şeyləri. Sabah, Allah qoysa, sağlıq yaxşı, olsun. Yaxşı, sevinc onları hazırla ginən, baş üstə. Verəsiz. Hansı hissəsini konkret istəyirsən, onu de ginən. Orada... Yəni, oradakı, aşağıdakı mənlə dalaşıb, belə-belə ki, mənə yağdırırdı, ikisi birləşmişdi, ha. Aslanlar. Mən həmən Ceyranım, mən həmən anıyam. Mən nə cadugar deyiləm, nə fitnə fəsad deyiləm, nə onun dediyi o xanımı da, o ana bala ikisini də mənə yağdırdıqlarının biri məndə yoxdur. Kim inanır inansın, inanmayan da Allah canı sağ eləsin, inananın da canı sağ eləsin, fərqi yoxdur mənə görə. Mən yorulmuşam, zarım, qurban olum sənə. Mən bu işdə yoxam, nə o qızda, nə o qızda. Allah onu da xoşbəxt eləsin, ən çox onu deyirəm. Özünə layiqinə qismət olsun, özünə aslanına gözəl oğlana qismət olsun, varriya, karriya, yaxşısına, ona layiqdir çünki arzu, mən bunu deyirəm. Geçsin, Allah yolunu açıq eləsin, Allah bəxtəvərin bəxtəvəri eləsin. Gələcəkdə də qucağı dolu olsun. İstəmirəm sən mənim bax bu kör gözüm kördən də kör qalır. Qıçalarım tutulsun, yeriyə bilməyin. Millətimin qarşısında deyirəm. Azərbaycan xalqımın qarşısında bunu deyirəm. Ürəkdən deyirəm. Bax, ana görməmişəm. Anamı görmədiyim, anamın bax ruhunu andırıram. Ürəkdən deyirəm mən bu sözü. Əgər ürəkdən demirəm, ağzım əlsin. Ürəkdən deyirəm bunu. Mən ona dünyalar qədər xoşbəxtlik arzulayıram. Getsin yol açıq olsun. Neynir, aslan neynirsən bax, hə? Neynirsən aslan? Aslan heç sənə layiq deyil. Get aslandan da güclüsünə qismət olduna, bala. Mən bunu deyirəm. Bunu deyirdin. Qaldı getdi, bəli. Səsini ver. Mən heç kiməm. Səsini ver, indi icazə ver oradan. Mən pis anıyam. İcazə ver, istəmirdin buranı verəm. Ver. Ağlama, milyonlar qarşısında ağlıysa mənə çi təsir edir. Ağlama deyirəm. Aslan, yəni bu nə məsələdir? Nə baş verir? Mama niyə? Mama həqiqə ilə gəlir. Mən heç nə bilmirəm. Heç nə. Elmi xanımın ürəyinə nəsə var. Bax, mən də ona narahatam ki, çünki Zahir məndə deyir ki, gəldiyiniz kimi abu-hava yoxdur sizdə. Mən özüm də narahatam buna. Mən özüm də narahatam. İndi bana arzu edirəm. Arzu, sənin nədən narahatçılığın var? Var 200 narahatçılığın. Mən yorulmuşam. 4 gündür yanımda qalıb, nətər olduğumda demişəm. Özü təsdiqləyirdi. Mən ondan artıq. Bəlkə ürəyin nəzirin üstün, nəzirində qalıb. Ay, Allah, bir dəfə oldu. Ay, bala, bir dəfə oldu. Çünki sən bilirsin, əzə üçün gəlmişsən, da bura. Sən ki, abu-havanı görürüm. Mən abu-havanı görürüm. Mən xalif üçün gəlmiş, söhbəti bağladı xalifə. Nəzirin üstün gəlmişəm, düzdür mü bura? Düzdür, siftə gələndə. O cür bağlandı da o söhbət. Yox, mən sənin yanındayam.
Ama böyle bu anasına bakırım, suskun oturup. Bilirim ki narazıdır. Sen açık desin ki narazıyım. Bir kere söz ya ağzımı senden paylaşabilmirim. Bunu da açık desin, ben de bilirim. Ben de insanım da. Ben de sadece olarak ben aslan, aslandı dedi sadece. Tamam, bunu söylüyordun da. Bunu mu istiyordun? Onu da sabah vereceğim. Demeyim odur ki, evvelden bilmedin şeye müdaxilə eləməyin, xahiş edirəm. Çox xahiş edirəm. Çox xahiş edirəm. Siz nə danışırsınız? Kimisə, kiməsə, məcbur eləməyin də, məcbur eləməyin. Məcburam burada, sən necə... Axırda bir nöqtə qoyasan, nidə qoyasan ki, bunlar bir yerdə axıra qədər, ölənə qədər xoşbəxt olar. Heç kim ona cavab verdi. Amma mən qol çəkirsən. Sən qol çəkə bilirsən. Xeyr, mən gələcəm. Sən oğlunun istər arzu olsun, istər aygün olsun, bunları laf qoy kənara. Laf ürəyin istədiyi bir insan olsun. Alıb gətsən, sən onun altından qol çəkə bilərsən ki, bu qız burada axıra qədər oturacaq. Qarışmıram da. Qarış, bir cədənə o nəzrindən yana mən sizə zəng elədim. Yox, bax, mən sənə başqa sual verirəm. Arzunu Aygün'ü koyduk kenara. Bəli. Senin oğlun, lap özün tapdığın bir adamla evlendir. Mən karışmıram. Bəs onda niye koymursan ki öz istediğinle yaşasın? Öz istediğinle yaşasın da. Kim istiyor desin yaşasın. Dur da. Valla. Mən karışmıram. Mən bu işte yokam. Ha? Burada deyirim. Siz Zahar müəllimə deyirim ki, mən bunun hayatına karışmıram. O yoktu, o da yoktu. So. Bəs nefes karışmasın? Bəli, mənim sözümü deyirsən. O yoktu, bu da yoktu. Bəs qarışdı nə qarışdı? Səbəbkarda budur. Bu özü qərarımı versin. Mən hansı birini istəsəm mən aslanın yanında yoxam. Mən belə qərar verirəm ki, qoy özü qərar versin. Bəli, bəli, özü. Yəni axı belə düz gəlmir axı. Sən qərar verirsən ki. Mən demirəm onu. Mən öz fikrimi bildirdim. Siz sual verdiniz. Siz sual verdiniz. Deyirsən ki, mən bu adamın həyatına qarışmıram. Qarışmıram. Bir də mən öz fikrimi bildirirəm ki, nə Arzunun, nə Aygünün yanında yoxam, aslanın da yanında yoxam. Bu ikisinin hayatında mən yoxam. Məni qatmasınlar. O yetimi götürüb çıx gedəcəm evimə. Məni qatmasın ki şərt qoysun. Özü yuxarı şərt demirəm. Qoy necə yəni şərt? Mən ümumiyyətlə evlənmirəm. Məni kim bilirsə? Mən ümumiyyətlə evlənmirəm. Yəni bunu aç. Bilmirəm indi bu qərarlarınız nə olacaq. Amma mən hələ ki o adamdan gedib bir iki şey soruşmaq istəyirəm. Gel buraya.